Sentyabrın 10-u saat 09:45-də radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri ordumuzun Füzuli rayonu istiqamətində yerləşən mövqeləri qarşısında yeni süngərlər qazmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bildirilir ki, ordumuzun bölmələri tərəfindən görülən tədbirlər nəticəsində aparılan işlər dayandırılıb. Xatırladaq ki, ötən gün axşam saatlarında ermənsə silahlı qüvvələrinin bölmələri Qaraqəsə rayonunun saybalı yaşayış digər istiqamətdə yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun Minkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Düşməni təxribatları bununla da bitmir. Belə ki, bu dəfə qarşı tərəf Azərbaycan ordusunun bölmələrinin guya Ermənistanın Günəşli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atəşə tutması barədə yalan məlumat yayıb. Azərbaycan Müdafiə Nazirliyi məlumatı təqəti sürətlə təqzip edərək qarşı tərəfi ifşa etdi.